Elə Mebeli biz alarıq. Bu nə danışır? Keçili şey olar. Mebeli qız ev alır. Xeyirli olsun. Bizim ev mebel şəhərində. Xeyirli olsun hədiyyə kampaniyası. İyunun 20-sindən sentyabrın 30-una dək. Aldığınız mebel dəyərində hər 300 manata bir uduz kuponu verilir. Bu kuponla siz loteriyada iştirak edib müxtəlif ev əşyaları və super hədiyyə Chevrolet avtomobilini qazana bilərsiniz. Bizim ev mebel şəhərindən iyunun 20-sindən sentyabrın 30-una dək xeyirli olsun hədiyyə kampaniyası.